gəldi ilin xaldı. Maraqlı günlər yaşayırıq. Vətən hər mənada gözümüzün qabağındadır cü böyüdür. Bu gün də kəlbəcər boyda böyüdü. Torpaqlarımız qaytdıqca paralel olaraq şuurlarımızdakı obrazımız da bütövləşir, böyüyür. Amma əlbəttə bu proseslər müəyyən suallarda doğduğu üçün sosial şəbəkə fəalı, skeptik vətəndaş demək oqla birlikdə onlara cavab axtarmağa çalışacaq. Xudavəngi aləm. Niyə bütün aləm qəfildən bizim manastırların taleyi ilə marağlanan olur? Ağda məscidi niyə Şuşa məscidinə bənzidi və bu eynilik ermənlərin hansı yalanını ifşa edir? Siyaməkciləri klanı yaxud məğlubiyyətdən ən çox pay əslində kimə düşür? Biz həmişə Qarabağ münaqişəsinə dini rəng verməyin əleyhinə olmuşuq. Yadımdadır, hələ tələbə olanda Amerikalı strateq Zbigniew Biezinski-nin Böyük şahmat taxtası kitabını oxuyarkən onun Qarabağ münaqişəsini xristiyan-müsəlman qarşıdurması kimi təqdim etməsi mənə xeyli qəribə gəlmişdi. Biezinski yazırdı: "Stat. Nəzərə alsaq ki, ermənilər xristiyan, Azərbaycanlılar isə müsəlmanlar münaqişə dini çalarlar daşıyır. Valla, özünü ağrılı göstərməyin yeri deyil." Biezinski belə yazırmış. Mənim 90 yaşımda nənəm də həmişə danışanda Erməni-Müsəlman davası deyirdi. Onda belə çıxır ki, mənim nənəm də e, strateqdir. Bütün nənələr strateqdir, amma o başqa məsələdir. Mənim də babam 1918-ci ilin mart hadisələrindən danışanda Erməni müsəlman davası deyirdi həmişə. Fəqət ona görə yox ki, bu konfliktdə dini çalarlar görülürdü. Ona görə ki, Azərbaycanlı olaraq özünü milli kimliklə deyil, dini kimliklə dərk eliyirdi. Yəni mən Azərbaycanlı kiməm sualına müsəlmanam cavabını verirdi. Demək, avtomatik belə çıxırdı ki, mən müsəlmanamsa, dava da Erməni müsəlman davasıdır. Bu Jenkinsin dediyi isə başqa mətləb idi. Bu gün gördük ki, əslində bütün Xristian dünyası hər zaman Qarabağ münaqişəsinə belə yanaşıbmış. Xristian müsəlmanı qarşıdurması kimi. Məs buna görə Kəlbəcəli təklifləri ermənlər saman çöpündən yapışan kimi Xudaydən Qim manastırından yapışdılar. Başqa ölkələr də Azərbaycanın qanuni ərazilərini qaytarmasına müdaxilə edə bilmədiklərindən Xristian məbədlərini, kilisələrini bəhanəyə çevirdilər. Halbuki bunların hamısı Alban məbəd memarlığının inciləridir. Bizim tarixi səhifəmiz onda olub ki, mənim babam və ya demaqoqun nənəsi kimi düşündüyümüz üçün Erməni müsəlman davası istilahi ilə danışmışıq. Bu da xristiyan əcdadlarımızın işinə tam həcmdə sahib çıxmağımıza mane olub. Yəni əgər gedən dava Erməni müsəlman davasıdsa, onda təbii ki, xristiyan manastırı qarşı tərəfə məxsus sayılacaqdı. Vaxtında ad düzgün qoyulmadığından indi qarşıda Qarağöldəki alban məbədlərinin nə olduğunu, kimin olduğunu dünyaya uzunuzaldı izah etmək üçün nəhəng həcmdə iş görülməlidir. Çatnı olacaq, amma başqa yolu da yoxdur. Ona qədər sizə Qarabağdakı Xristiyan məbədlərindən bəhanə kimi yapışmağa çalışanlara aydlı və sərt arqumentlərlə cavab vermək lazımdır. Müzəffər Ali baş komandanımızın etdiyi kimi. Bu gün müharibə başa çatandan sonra artıq Qərb dairələrindən bəzi Qərb liderləri məsələ qaldırırlar ki, bəs Azərbaycanın nəzarətinə keçən, azad edilmiş torpaqlarda xristian məbədləri nə olacaq? Narahatlıq ifadə edirlər. Həm mənimlə söhbət zamanı, həm rəsmi bəyanatlarda heç kim narahat olmasın. Xüsusilə qərb dövlətlərinin liderləri hansılar ki, İslamofob hislərini alovlandırırlar. Hansılar ki, İslam müqəddəslərinin təhkirlərinə göz yumurlar və hətta onlara təhkir edənlərə bəraət qazandırırlar. Onların haqqı yoxdur bu barədə danışmaq. Bu məsələni gündəmdə saxlamaq istəyən dövlətlərdən biri olan Fransa başqa dinə konkret olaraq islama ən aqressiv yanaşan ölkədir. Hər dəfə başda Məhəmməd peyğəmbər olmaqla İslam müqəddəsatını təhqir etməklə özünü bütün müsəlman dünyasına qarşı qoyur. Öz ölkələrində yaşayan müsəlmanların inancına, həyat tərzinə və məişətinə yumşaq desək, son dərəcə dözümsüz yanaşırlar. Hazırda dünyada İslamofobiyanın qeyri-rəsmi mərkəzidir. Və indi belə bir ölkə durub Qarabağdakı bizim tarixi sərvətimiz olan Alban Xristian məbədlərinə görə guya narahatlıq keçirirsə, bunun adı geosiyasi fırladaqçılıqdır. Biz bu məqamda Azərbaycan prezidentinin daha bir uzaq görənliyinin şahidiyik. Açıq danışaq və etraf eləyək zamanında çoxumuz Bakıda keçirilən humanitar fəaliyyət, mədəniyyətlər arası dialoq, dini liderlərin zirvə görüşləri kimi tədbirlərə dodaq büzüb sual etmişdik ki, əşi bütün bunların nə mənası var eh, axı? Boynumu alıram. Mən demişəm də, yazmışam da. Də. Neçə dəfə yazmışam ki, bu tədbirlərin heç bir faydası yoxdur. Boş yerə yollarda tıxac yaradıb, əsəblərimizi pozurlar. Bilirəm, oxumuşdum, amma bax, indi məlum oldu ki, o tədbirlər həm də nəyə lazımi imiş. Bizə Qarağaq'dakı Xristiyan məbədləri ilə bağlı mürazizət edənlərə tam əsasla cavab verə bilərik ki, siz narahat olmayın, hörmətli cənablar. Özümüz illərdir ki, bu haqqda ideyaları bütün dünyaya yayırıq, başqalarına dini dözümlülük dərsi keçiririk. Yəni bizə nəสะ deməyiniz artıqdır. Qarışmayın ən vacib məqamlardan biri oldu ki, Azərbaycan prezidenti Büladı həm də Ağdam məscidinin qarşısında dayanaraq deyir: Dağıdılmış, xaraba qalmış ermənlərin dini dəyərlərə necə yanaşmasının nümunəyi olan Ağdam məscidinin qarşısında. Bu məkanın seçilməsinin özü də bir cavabdır, həm də ən kəskin cavab. Yəni buyurun, baxın, görün, siz xristianların təmsilçisi biz müsəlmanların məscidini nə günə qoyub. Orası elədir, amma niyə Ağdam məscidi Şuşa məscidinə bu qədər oxşuyur? Elə bir ki, klonlaşdırıblar. Çünki ikisinin də memarı eyni adamdır. Kərbəlayi Səfixan Qarabağı. O Aran memarlıq məktəbinin təmsilçisidir. Burada çox maraqlı bir nüans var. Səfixan Qarabağı Cənub Azərbaycanın, yəni İranın Şərqi Azərbaycan ostanının Əhər şəhərində anadan olub. Məs buna görə Ermənilər Şuşadakı Gövhəd Ağ məscidinə İran məscidi, deməklə onun Azərbaycana güya aid olmadığını vurğulamağa çalışırlar. Halbu ki, Əhər şəhəri Qaradağ xanlığının paytaxtı olub. Əhalisi əsasən Azərbaycanlılardan ibarət olan Qaradağ xanlığısa şimaldan Qara Bağ, Naxtəvan və Cavad xanlıqları ilə qonşuyurdu və əgər əhər şəhərində doğulmuş Azərbaycanlı memar Kətbəlayi Səfixan Qarabağının Şuşada tikdiyi məscid İran məscididirsə, onda belə çıxır ki, onun Odessa-da tikdiyi Tatar məscidi və Aşqabaddakı Qarabağlılar məscidi də İran məscidləridir. Yenə də eyni erməni axmaqlığı Bir ateistin məscidlərdən belə həvəslə danışması nəsə maraqlı məsələdir. Xeyirdir, xeyirdir. İkinci Qarabağ müharibəsi hər şeydən əlavə İslamla bağlı çox incə bir nüansı aydınlaşdırdı bizim üçün. İslam təkcə din deyil. O bizim milli mənəvi mövcudluğumuzun, siyasi təfəkkürümüzün, hətta əgər belə ifadə etmək caizdirsə, coğrafi təfəkkürümüzündə vacib elementidir. Caizdirsə dedin. Sən artıq dini terminlərdən istifadəyə keçirsən. Xəşət, mən görə fikrimi tamamlayım. Nəcib Fazıl qısa kürək məşhur Sakariya türküsü adlı şeirində yazır. Mərmədlərin nəbzində halə çarparmı təkbir? Bulurmu dəli rüzgar o sədanı? Allah bir. Yəni əgər azan oxunursa, külək təkbiri, yəni Allahu Əkbər sözünü aparıb mərmədlərin nəbzi kimi divarlara çırpılsa, deməli türk hələ ordadır Sakariyada. Bizim Qara Bağa qayıtmağımızın ilk nişanı ordakı 27 ildir əsarətdə qalan məscidlərdə azanın oxunması oldu. İllərdir boş qalmış minarələrdən təkbir səslənməsi deməli Azərbaycan qayıdıb. Bu bizim mövcudluğumuzun təsdiqidir sanki, Azərbaycanın varlığının bəyanıdır. Bax bu mənada, yəni Azərbaycanın tarixi milli mənəvi varlığının vacib unsuru kimi Dinə qarşı attest mövqeyindən çıxış eləmək mümkün deyil. Bu halda o bizim identikliyimizin, milli kimliyimizin, milli varlığımızın elementidir. Hətta deyə bilərdi ki, bizim dövlətçilik ideologiyamızı formalaştıran amillərdən biri də məhz İslamdır. İşğaldan azad etdiyimiz yerə bayrağımızı taxmaq hansı ideoloji anlamı daşıyırsa, həmin torpaqdakı məscidə gedib ayinləri icra etmək də təxminən eyni mənanı kəsb edir. İkisi də biz qaytmışıq, indi bu torpaqda bizim dövlət ruhumuz hakimdir ey meydə. Bax mən burada durmuşam. Dağıttığınız məcidin önündə, dağıttığınız Ağdam şəhərində gəlmişəm bura öz ordumla. Qalib kimi gəlmişəm. Sizsə öz miskin həyatınızın sona qədər məğlub edilmiş, qorxaq damğası ilə yaşayacaqsınız. Nə gizlənəsi sordu. Sıçan kimi. Kaçağran sarkısan? Sizə deyirəm mən. Paşinyan heç kimdir. O indi dərdi azarı hakimiyyətə qalmaqdır. Buna görə də bütün müxalifəti tutdurur. Gərftə susur buna, susur. Ağzında sual. Görmür ki, nələr baş verir orada. Hərbi cinayətkarlar, Xocalı qatilləri sizi məhveləmiş. Azərbaycan əsgəri, Azərbaycan zabıti sizi məhfilə. Əcəb deyil. Artıq neçənci dəfədir ki, bizim rəis Koçaryanla Sərkisyanı yuyub sərir. Amma nə əcəbsə onlardan səs çıxmır. Görəsən, nə fikirləşirlər bu baş verənlərdən? Yaxşı sualdır. Gəl özlərindən soruşaq görək, nə deyirlər. İndi Sovkseyan köçəli, yəni cütlüyü bizimlə Skype bağlantısında olmalı idi. Necəsiz? Nə var, nə yox? Çox sağ ol. Bəzlərinə baxanda yaxşıyıq. Bəzlərinə, yəni paşinyana. <laughs> Biz ona öz aramızda qaşniyan deyirik. O qədər qaşınırdı ki, dincə otura bilmirdi. Qaşına, qaşına durub inqilab elədi. Biz o vaxt onu qaşıya bilərdik, amma eləmədik. Çünki bilirdik ki, bucür qaşlanan adamı Getdiz, kiməsə mütləq qaşıyacaq. Budur, axırda qaşıdılar. Yəyə gəlmişdən mən hər dəfə düşünürəm ki, siz necəbi 2018-ci ilin yazında hakimiyyəti elə asanlıqla paşika verib getdiz. Heç siz oxşamırsınız. <laughs> Çünki bilirdiki, o qaşınan gəlib qaşınacaq və axırda da onu çox pis qaşıyacaqlar. Yəni bilirdiniz ki, belə olacaq. Əlbəttə, biz artıq başa düşmüşdük ki, Azərbaycan yaxın illərdə torpaqlarını geri qaytaracaq. Amma o torpaqları biz qaytarmaq istəmirdik. Lazım idi ki, hansı axmaq gəlib qaşınsın. Onu da tutub nəyi var qarşısında? O da qaşınıyan oldu. Düzdür, qaşınıyan qaşındı, onu da tutub nəyi var qaşıdıq ama Adalet naminə deməliyik ki, siz qaşınmağı daha çox haqq qazandınız. Məncə bu qədər sevinməyin. Azərbaycan xalqına qarşı elədiyiniz cinayətlərə görə gec-tez cavab verəcəksiniz. Bilirsən, sizin yaxşı bir atalar sözünüz var. E? Qaçmaq da bir igidlikdir. Biz də igidlik edib qaçdıq. Sizin prezident 2 dəfə soruşub ki, hansı sizin igidliyiniz, caşarətiniz? Qaçmaqdadır. Hər şey sakitləşəndən sonra Təsəddən ortaya çıxacaq. Doğrudan tarix nəsə ədalətsiz alınır. Müharibəni başlayan siz. Azərbaycanlılara qarşı vəhşilikləri, alçaqlıqları törədən siz. Ermənistanı 25 il ərzində zəlli kimi soran da siz. Müdafiəni düzgün qurmağı bacarmayan da siz. Amma hər şey e, paşinyanın başında çatladı. <laughs> Canı çıxaydı, ağlı olaydı, qaşınmayaydı. Şahada oynamayaydı. Artsax Ermənistandı və nöqtə demiyi idi. Doğulan oynamaq nə məsələ idi? E, niyə axı özündən güclünü bucır qıcıqlandırmalsan? Hansı ağla? İçmişdi də? Dəm idi. Sər-sər araqla xaş yemişdi. Buna görə də biz onun adını Xaşinyan qoymuşuq. <laughs> Nədir? Bəy, biz oynaya bilmirik? Bilirik, amma oynamadıq. Çünki axırda oynayan doyuncə oynayır. Biz axırda oynayacağıq. Məncə yox. Əgər gələcəkdə Azərbaycanla Ermənistan arasında normal münasibət qurulacaqsa, o gələcəkdə sizə yer olmayacaq. Ara, elə ona görə də çalışacağıq ki, Azərbaycanla Ermənistan arasında normal münasibət qurulmasında bu həftə Nikol Paşinyan silah istehsal edən müəssisəyə getmişdi. Orada ona Ermənistanın guya yeni yaratdığı silahları göstərdilər. Paşinyanın mətbuat katibi Manegevodkiyan bu haqda şəkil paylaşandan sonra insanlar gedib altında yazmağa başladılar ki, yaxşı, bəs bu yeni yaradılan silahlar müharibə gedərkən hardaydı? Çox trajikomik bir vəziyyət alınmışdı. Axıra da Manegevodkiyan məcbur qalıb postunu sildi. Qəribədir bu hərəkətin, yəni müharibəni uzandıqdan sonra silah nümayiş etdirməyin adı nədir? Toydan sonra nağara yoxsa döyüşdən sonra yumruğu göstərmək. Bunun əsl adı belədir. İş istən keçəndən sonra şalvarı bərk-bərk bağlamaq. Hər halda ciddi yanaşsaq Paşinyan Azərbaycanla müharibənin yenidən başlaya biləcəyinəmi işarə edirdi. Qaşinyan axmaq adamdır. Ondan hər şey gözləmək olar. Amma özünün təzədən müharibəyə başlayacağına inanmırıq. Guman ki, Erməni xalqına ümid verməyə çalışıb ki, ruhdan düşməsin. Bəs siz necə düşünürsüz? Hər şey qabaqdadır. İstisna deyil. Bəli, bunlar alçaq da olsalar, hiləgər adamlardır. Lalana görə də həqiqətən də hələ qabaqda çox şeylər olacağını istisna eləməyə dəyməz. Ermənistanda hazırda revanşist əhval-hal gedir və getdikcə qızışmaqdadır. Məhz nə vaxt olacağını demək olmaz, amma güman ki, bu xain qonşu həqiqətən də bizimlə yeni müharibə üçün fürsət axtaracaq, bizim nə vaxt zəifləyəcəyimizi gözləyəcək. Demək biz də həmişə güclü olmalıyıq. Növbəti müharibəyə hər zaman hazırlaşmalıyıq ki, o baş verməsin. Amma Hazırda gedən müharibədə ciddi səfərbərliyin vaxtıdır. Dünən Azərbaycanda koronavirusdan 34 nəfər vəfat edilib. Gündəlik yoluxmaların sayı 3646 nəfər olub. Göründüyü kimi açıq-aşkar müharibə vəziyyətidir. Məsələ heç gündəlik açıqlanan rəqəmlərdə də deyil, o rəqəmlər real mənzərə haqqında ancaq ümumi təsəvvür yaradırlar. Məsələn günə 10000 test aparılıb, 2000 yoluxma aşkarlanıbsa, bu demək deyil ki, bir günə 2000 yoluxma var. Yoluxma qat-qat artırır. Əgər biz 20000 test aparsaydıq, məsələn 4000 yeni yoluxma aşkarlanacaqdı. Ona görə də əsas göstərici aparılan test sayının Cavabı pozitiv çıxanlara nisbətidir. Burada isə təxminən 4 dəfə çoxalma var. İndiyə qədərki ümumi olta test saylarının pozitiv çıxanlara nisbəti təxminən 17 idi. Yəni təxminən hər 17 testdən birinin cavabı pozitiv çıxırdı. İndi təxminən hər 5 testdən birinin cavabı pozitiv çıxır bu vəziyyətin nə qədər ağır olduğunu göstərir. Amma hətta bu da bizi təəccübləndirmək üçün bəs deyilsə, sadəcə ətrafa boylanaq. Hər birimizin şəxsən tanıdığı neçənsə insan yoluxub, xəstəliyi yüngül keçənlər olsa da, ağrıdlaşanlar da az deyil. Ə bunları bildiyik. Hər dəfə demək lazım deyil. Bizdən nə istəyirsiniz? Biz sadə insanlar, nə edə bilərik axı? Qoy dövlət qurumları yaxşı işləsinlər. Dövlət qurumlarından əsas şikayət odur ki, təcili yardım çağırdanda gec gəlir, həmin müddətdə yoluxan insan virusu ailə üzvlərinə, ola bilsə başqalarına keçirdilər. Həqiqətən də belədir. Qəribədir ki, bunu özümüz deyirik, amma özümüz də nəticə çıxartmırıq. Başa düşmək elidir ki, həkimlərin də, xəstəxanaların da, təcili yardım maşınlarının da sayı məhduddur və çağırışlar kəskin artanda onlar sadəcə çatdırmırlar kolaps deyilən hal yaranır. Bu demək deyil ki, təcili yardım çağıran adamın özü yaxud ailə üzvləri həkim hələ gəlib diaqnoz qoymuyub deyə virusu yaymamaldılar. Həkimin gez-gəlməsi virusu yaymağa alibi qazandırmırdı. Amma nə yazık ki, hələ də avtobuslar, dükanlar, bütün ictimai yerlər maskanı ancaq ağzına taxıb Bunununu açıq göyən adamlarla doldu. Bunu niyə edib, kimi alladıldıq, mən artıq anlamaqda acizəm. Ona görə küçədə siqaret çəkməyə qadağan elədilər. <laughs> Hər şeyi belə lağlağ yasaldığımız üçün vəziyyəti tam ziddiliyi ilə dərk eləyə bilmirik. Biri deyir ki, kişiyə hamiləlik diaqnozu qoyan testlərə nəyə inanaq. O biri deyir ki, küçədə siqaret çəkmək olmaz. Dünyada ən ciddi mövzu nədir, bilmirəm, amma bu hər hal üçün fərqli, fərqli də ola bilər, amma hətta onu da lağlağıya salmaq mümkündür. Fəqət bu halda lazım deyil. Siqaretə gəlincə isə pandemiya bitəndən sonra da onu küçədə, açıq havada, adamlar olan yerdə çəkməyi qadağan etmək lazımdır. Pa, dağ eləməyin də. Bəs bu siqareti harda çəkək? Qapalı yerdə olmaz. Açıq havada olmaz? Açıq havada insanlardan kənar yerdə. Problem ondadır ki, bizdə çəkməyən insanlar çəkənlərə son dərəcə tolerant yanaşırlar. Halbuki öz təcrübəmdən bilirəm, siqaret çəkməyən adamın yanında durub siqaret çəkmək, tüstünü, o pis qoxunu ətrafa yaymaq ona zülm verməkdir. O səsin çıxdırmazsa bundan sui-istifadə eləmək lazım deyil. Dayınaqda avtobus gözləyirsən. Yanında biri siqaret yandırır. Püstü və qoxunu sənin tərəfə öçürür. Bu vaxt həm son dərəcə narahatlıq keçirir, həm də özünü təhqir olunmuş kimi hiss edirsən. Çünki heç kim də işin yoxdur. Sakitcə dayanıb avtobus gözləyirsən, amma kimsə mədəni, kiminsə mədəniyətsizliyi səni yerini dəyişməyə məcbur edir. İndi bu söhbətlərin yeridir. Nə daxli var axı? Dəhil odur ki, maska bəhanəsi fonunda açıq havada siqaret çəkmək məsələsi gündəmə gəlmişkən, bu mövzunu da aydınlaşdırmaq və diqqətdə saxlamaq lazımdır. Fərqi yoxdur, pandemiya oldu, olmadı, hətta açıq havada belə başqalarının yanında siqaret çəkmək olmaz. Ümumiyyətlə yaxşı olar ki, o zəhrimarı çəkməyəsiniz. Heç bilirsizmi siqareti niyə çəkirsiniz? Çünki insan beyinində asetilxolin adlı neyromediator olur. Neyromediator yəni sinapsların arasında elektrik siqnallarının keçməsini təmin edən maddədir. Siqaretin tərkibindəki nikotin həmin asetilxolinlə təxminən eyni kimyəvi formula malik olduğundan onun aqanistidir. Başqa sözlə eyni təsiri göstərir. Siz siqaret çəkəndə qanda nikotinin miqdarı artır, amma beyin bunu asetilxolinin çox olması kimi qəbul edir. Axı onlar eyni təsiri göstərdilər və beyin başlayır asetilxolin istehsal edən reseptorların sayını azaltmağa. Siz hər dəfə siqaret çəkəndə beyin asetilxolin istehsalını azaldır, azaldır, azaldır. Nəhayət elə gün gəlib çatır ki, daha beyniniz asetilxolin istehsal eləməy qabiliyyətini tamamilə itirir. Təbrik edirəm. Bundan sonra siz beyninizin pulsuz və sağlam şəkildə istehsal etdiyi maddəni pul verib almağa, özünüzü zəhərləyərək qəbul etməyə məcbur və məhkumsunuz. Başqasında vadlandırılıb öz beyninizi sanki bir növ şikest etdiniz. Bu ağıllı hərəkətdirmi? Rasionall insan belə eləyərmi? İnsanın sağlamlığı çox böyük nemət olduğundan onu ancaq son dərəcə uca məqsədlər yolunda ititməyə haqq qazandırmaq olar. Məsələn, vətən uğrunda. Siqaret oğrunda sağlamlığı itirmək isə ağlсызlıqdır. Sağlam və möhkəm olun.